Azərbaycan dilində xəbərlər proqramı Muamberin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Yeni Maliyyə və Ədliyyə Nazirləri, hakimiyyət və müxalifət arasındakı diyaloq. Bu, hökumət iclasında baş nazir tərəfindən verilən bəyanatlarda əsas mövzular idi. İraqli Qaribaşvili Gürdistanın Maliyyə Naziri olaraq Laşa Xuçuşvilini təqdim edib. Ədliyyə Nazirliyinə isə Radi Breqvadze rəhbərlik edəcək. Baş nazir İvan Macavariyani və Qoç Alort Kepanidzeyə əməklərinə görə minnətdarlığını bildirib. İraqli Qaribaşvili Rus jurnalisti Vladimir Poznerin Tbilisə səfərinə də münasibət bildirib. Onun sözlərinə görə Rus jurnalisti işğalla bağlı qanunu pozmayıb. O, Pozner və onunla birlikdə olan şəxslərin ölkəyə qanunlara tam əməl edərəkdən daxil olduqlarını bildirib. Bununla yanaşı, baş nazirin sözlərinə görə Tbilisdəki müəssisələrdən birinə Pozner və onunla birlikdə olan şəxslərin tənzimləmələri nəzərə almadan toplaşması qəbul edilməzdir və buna müvafiq qurum anındaca reaksiya verib. Vladimir Pozner və onunla birlikdə olan şəxslər Gürdistanı planlaşdırılmış vaxtdan daha əvvəl tərk ediblər. Hava limanına polis cəlb edilmişdi və etirazçılar da orada idilər. Onlar Poznerin Tbilisiyə səfərinə etiraz edir və bildirdilər ki, onun ölkəyə gəlmə hüququ yoxdur. Çünki Pozner Gürdistanın ərazi bütövlüyünü tanımır. Buna da isə aksiya iştirakçıları bütün gecə boyunca jurnalist Poznerin qonaqları ilə birlikdə olduğu Rums mehmanxanası ətrafında toplaşmışdılar. Etiraz əlaməti olaraq müxalifət partiyalarının tərəfdarları mehmanxanaya yumurta ataraq yaxınlıqda yerləşən Stamba mehmanxanası qarşısına kəpək tökdülər. Vladimir Pozner birlikdə olduğu şəxslərlə birgə ərazini polis kordonu vasitəsilə tərk edəsi oldu. Çünki ictimai fəallar onlara yumurta atır və şüarlarla yola salırdılar. Rus jurnalisti Vladimir Pozner qonaqlarla birlikdə ad gününü qeyd etmək üçün Tbilisiyə gəlmişdi. Ona kimi isə müxalifət tərəfdarları Rus jurnalistinin qonaqları ilə nahar etdiyi Vinotel mehmanxanasında mitin keçirərək onların binanı tərk etmələrini tələb etdilər. Etirazçılar Rus jurnalistin və qonaqların yer dəyişməklə bağlı qaydanı pozduğunu iddia etdilər. Fəallar binaya daxil olmağa çalışdılar ki, bu vaxt hüquq mühafizəçilərə onlar arasında qarşı durma yaşandı. Yayılan məlumata görə aksiya iştirakçıları mehmanxanada elektrik enerjisini də söndürdülər. Hadisə yerinə toplaşanlar patrol polisi çağırdıqdan sonra əmək müfəttişliyi hadisə yerinə gələrək müəssisəni 10 minlar miqdarında cərimələdi. Mehmanxanadan onları polis kordonu vasitəsilə çıxardılar, çünki ictimai fəallar onlara bir daha qeyd edək ki, yumurta atır və şüarlar səsləndirirdilər. Daxili İşlər Nazirliyi bununla yanaşı Vladimir Poznerin Amerika vətəndaşı olduğunu və işğal haqqında qanunu pozmadığını bildirir. Danışıqların uğursuz keçən ikinci raunduna baxmayaraq, müxalifət yenidən diyaloqa hazırlıq ifadə edir və hakim komandanın danışıqları pozmaqda günahlandırır. Müxalifət nümayəndələri beynəlxalq tərəfdaşlar tərəfindən hakimiyyətə qarşı təzyiqin edilməsinin zərurətindən danışırlar. Eyni zamanda müxalifət üçün təkrar seçkilər və dırnaqarası siyasi məhbusların sərbəst buraxılması məsələsi yenə də dəyişməz və əsas səbəb olaraq qalır. Müxalifət və iqtidar arasındakı fikir ayrılıqları fonunda gerçi hakim partiya ilə danışıqları fərdi qaydada bərpa etdirəcəyinin anonsunu verir. Milli Hərəkat isə mitingləri hazırlaşır. Gürcü ordusunun mövqeyinə gəlincə hakim partiya açıq qapı prinsipini qüvvədə saxlar və müxalifət partiyaları ilə həm fərdi, həm də kollektiv şəkildə danışıqları davam etdirməyə hazırdır. Hakim komandanın üzvləri Christian Danielson tərəfindən təklif olunan 5 maddəlik sənədi imzalamağa hazır olduqlarını izah edirlər. Bununla belə onların sözlərinə görə müxalifət razılığa gəlməyib. Əksəriyyət üzvləri sənəddə əks olunan seçki və məhkəmə islahatlarının həyata keçiriləcəyinin anonsunu da verirlər. Prosessual Məsələlər və Qaydalar Komitəsi Konstitusiya dəyişiklikləri ilə bağlı təşkilat komissiyası yaradıb. Komissiyanın tərkibi 5 deputat ilə müəyyənləşdirildi. Sənəd Levan İoseliyani, Aleko Elisaşvili, David Zilfmiyani, Şalva Papoşvili və Qaxa Kuçava tərəfindən bir aylıq ictimai dinləmələr üçün hazırlanacaq. Konstitusiya dəyişiklikləri seçki məsələləri ilə bağlıdır. Buna əsasən seçki bariyeri 5%-dən 3% endiriləcək. 4 deputat parlamentdə artıq fraksiya qura biləcək. Yeni konstitusiya dəyişikliklərinin təsdiqlənməsi üçün 113 deputatın dəstəyinə ehtiyac var.
Məhdudiyyətlərin yüngülləşdirilməsi növbəti mərhələsi. Bugünən etibarən bütün ölkə miqyasına uşaq əyləncə mərkəzləri yenidən işə başladı. Teatrlarda bugündən tənzimləmələrə riayət edərəkdən tamaşaçı qəbul edə biləcəklər. Təhlükəsiz şəraitdə açılmalı olan obyektlərin necə işləyəcəyinə dair xüsusi protokol hazırlanıb. Əmək müfəttişliyi şöbəsinin rəhbəri BKP Radzinin sözlərinə görə bir çox obyekt onlara verilən tövsiyələrə əməl edib. Həmçinin bugündən etibarən köhnə dövlət nömrə nişanlı avtomobillərlə hərəkət edən inzibati xəta olacaq və avtomobil sahibi inzibati xətada cərimələnəcək. Daxili İşlər Nazirliyinin Xidmət Agentliyinə verilən məlumata görə, aprelin 1-dən sonra da istənilən vətəndaş agentliyin ərazi vahidlərinə avtomobil aparmadan və texniki baxış keçirmədən nəqliyyat vasitəsinin dövlət nömrə nişanlarını dəyişə bilər. Gürcüstanda 499 yeni koronavirus halı aşkarlanıb, 7 pasiyent dünyası dəyişib. Ölkədə koronavirusun gündəlik müsbət aşkarlama göstəricisi 1,74%-dir. Statistika son 24 saat ərzində ölkədə aparılan 28.712 testin fonunda qeyd alınıb. Yeni halların çoxu, yəni 264-ü Tbilisi ilə əlaqədardır. Mütəxəssislər epidemioloji vəziyyətin pisləşməsindən danışırlar. Son günlərdə yoluxma halları 600-ü də keçdi. Yerli epidemioloji partlayışlar qeyd alındı və klasterlər yarandı. Bu da ölkədə üçüncü dalğa və nöqtəvi məhdudiyyətlər təhlükəsini getdikcə daha real hala gətirdi. Mütəxəssislər maska taxmağı və məsafəni saxlamağın vacibliyini vurğulayırlar. Hazırda Gürcüstanda 7832 nəfər COVID-19-a qarşı peyvənd olunub. Eyni zamanda peyvənd olunacaq şəxslərin qrupları genişlənir. Peyvənd prosesinə 55 yaşdan yuxarı insanlar, polis məmurları, hərbiçilər, həmçinin dializ və orqan nəqli əməliyyatları keçirən vətəndaşlar cəlb ediləcək. Proqramın genişləndirilməsi həm Pfizer, həm də AstraZeneca peyvəndlərinə aiddir. Son günlərin tendensiyası göstərir ki, hər iki peyvənd üçün müraciətlər kəskin dərəcədə artıb. Milli Xəstəliklər Nəzarət Mərkəzinin rəhbəri Əmirən Qamprəlici ölkənin aprel ayında 86 min doz AstraZeneca gözlədiyini söylədi. Həmçinin Çin istehsalı Sinopharm peyvəndi də həftə sonu ölkəyə gətirilə bilər. Qamprəlicinin sözlərinə görə əlavə Pfizer dozaları barədə danışıqlar aparılır. Bugündən etibarən paytaxtda yeni mavi mikroavtobuslarla səyahət 80 tetri əvəzinə 50 tetri olacaq və bir dəfə alınan biletlə sərnişin metro avtobus və mikroavtobusla 1 saat yarım səyahət edə biləcək. Tbilisi meriyasından bildirdilər ki, metro və avtobuslara tətbiq olunan bütün güzəşli şərtlərdən sərnişinlər mikroavtobuslarda da istifadə edə biləcəklər. Aqrosığortanın inkişaf strategiyası layihəsi Ətraf və Kənd Təsərrüfatı Nazirliyində keçirilən iş görüşündə müzakirə edildi. Ətraf Mühitin Mühafizəsi və Kənd Təsərrüfatı Naziri Levan Davitaşvili müzakirəyə qatıldı. Aqrosığorta strategiyası layihəsinin əsas istiqamətləri sığortalı əkin sahələrindən artırılması, müasir risk idarə etmə mexanizmlərindən istifadə və yeni zərəri qiymətləndirmə sisteminin hazırlamasıdır. Bu siz 15.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00 kimi sağollaşıram. Sağ olun, salamat qalın. Gürcüstanın birinci kanalı və Nova Production təqdim edir. Voice Alurat Ramagram Gerita 24 ən yaxşı iştirakçısı mübarizəyə davam edir. Şənbə günü saat 22.00-da Voice Gürcüstanın birinci kanalında.